Piramida verilişinin növbəti qonağı hücumçumuz Mir Abdullah Abbasov oldu. Belə deyim ki, mənim üçün mövsüm indi başlayır. Oyun vaxtı almırdım, hiss eləyirdim ki, formadan düşürəm. Meydanda Yusuf və Namiq ilə hücum triosunda özünü rahat hiss edən forward, sizcə bizim aparıcılar, Əhməd və Ramazanla söhbətdə o rahatlığı tapdı mı? Sənin Səbayilə keçidində qardaşın Mirsayib Abbasovda müəyyən qədər rolu var. Niyəməsiz Namiq? Bunları bilmək üçün piramidanın növbəti buraxılışını qaçırmayın. Mənə sağ olsun, açıq-aşkar dedi ki, mən sənə çox oyun praktikası verə bilməyəcəm. Zəng vurdu mənə, dedi ki, sən yoxmusan. Fevralın 2-si, saat 15:00-da, Neftçi TV-də.